Canavarlar haqqında maraqlı faktlar çoxdur. Onlardan bəzilərini təqdim edirik. Məsələn, bu heyvanlar hava şəraitindən asılı olaraq səsləri 9 kilometr məsafədən eşidə bilir. Canavarlar haqqında daha da geniş ətraflı olaraq sizlərə məlumat verəcək. Video keçməmişdən öncə kanalımıza abunə olaraq dostlar arasında paylaşım edək. Diqqətimizi cəlb edən odur ki, canavarlarda ac canavar bir oturma 10 kiloqram əti tək başına yeyir. Maraqlıdır. Onlar 13 kilometr dayanmadan üzə bilər. Yəni çaylardan keçə bilərlər. Fərq etməz. Qarğalar adətən canavarlar yaşayan yerə yaxın ərazidə məskunlaşır. Səbəb odur ki, canavarlar tez-tez qidalandığı üçün qarğalar onlardan qalmış atxotlardan qidalanırlar. Canavarlardan necə istifadə olunur? Məsələn, qədim zamanlarda Azteklər canavar ciyərindən ruhi xəstəliklərin müalicəsinə istifadə ediblər. Canavar adi qırmızı kitaba salınaraq nəsli qorunan ilk heyvan olub. Onlar hərəkətə daha çox reaksiya verir, nəinki səsə. İnsanları ən çox maraqlandıran odur ki, canavarlar necə yaşayırlar. Ailə şəklində yaşayan canavarlar öz aralarında bir-birinə sadiq olurlar. Belə ki, canavar partniyonu öldükdən sonra onu başqası ilə əvəz edir. Dişi canavar yatarkən erkək onu qoruyur. Hər bir canavar sürüsündə dominant cütlük olur ki, digərləri onlardan nümunə götürsünlər. Canavarlardan necə özümüzü qoruya bilərik? Məsələn, küləklə dalğalanan parça gördükdə canavarlar qorxur. Onlar olduqca dözümlü heyvandır və buna görə də 10 gün ac qalan canavarın aktivliyi dəyişmir. Canavar balaları daha çox yay fəslində doğulur və onların 500 qram çəkisi olur. Yetkin canavar 100 kiloqram ola bilər. Almaniya canavar sürülərinin qorunması ilə məşğul olan ilk ölkədir. Canavarlar dayanmadan yüksək sürətlə 20 dəqiqəyə qaça bilir. Onların iz bilmə qabiliyyəti insandan 100 dəfə güclüdür. Canavarlar 100 milyon ildən çoxdur ki, yer kürəsinin sakinidir.